وَكَذَٰلِكَ جَعَلْنَاكُمْ أُمَّةً وَسَطًا لِّتَكُونُوا شُهَدَاءَ عَلَى النَّاسِ وَيَكُونَ الرَّسُولُ عَلَيْكُمْ شَهِيدًا بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين أما بعد أزمه ترمي من الله Əvvəla hərımıza Allahın salamı ilə salamlayıram. Assalamu alaykum və rahmetullah və bərəkətu. Sonra isə toxunmaq istədiyimiz məsələ ə, ən çox qorunması lazım olan şeylərdən biri də bədən üzvlərindən biri də bədən orqanlarından biri də insanın gözünün qorunmasıdır. <laughs> Gözümüzü necə qoruya bilərik? Göz necə qorunur? Əvvəla ona deyək ki bu mövzunun əhəmiyyəti və mühümlyi heç kəsə gizli deyil ki hər bir insan hər bir müsəlman mömin bəndə gözünü qormalıdır xüsusən də bu son zamanlarda hansı ki artıq ə, yəni insanların geyimlərin artı həddən ziyadə dəyişməsi və həmçinin də müxtəlif çirkin və murdar şeylərin artması səbəbiylə insan çağılmalıdır ki, bu şeylərdən gözünü qorusun. Və bu barədə də çoxlu dəlillər var idi gözləri ki, və gözləri qorumağının barəsində Ucalan Nur səhifə 30-cu ayədə buyurur ki, qollil mu'minina yaquddu min absarihim və ihfazu furucihim. Dəlik əzizlərinələr on Allah xəbirinə bəma yəsəun. Bəmin kişilərə dəki haraman baxmayıb gözlərini aşağı diksinlər və cinsiyyət üzlərini zinadan qorusunlar. Bu onlar üçün daha təmiz olar. Şübhəsiz ki Allah onların nə etdiklərindən xəbərdardır. Və peyğəmbər sallallahu əleyhi və səlləm ələrə radiyallahu anhuya öz tövsiyəsində bu bildirir ki, ey Əli, baxışının dalınca bağışna, bağış qatma, bağışının arxasınca bağış qatma. Çünki birinci bağış sənindir, ikinci bağış isə sənin deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm hətta gözü qorumağı yolun haqqlarından eləyib. Təzə ki məşhur hədisdə gəldiyi kimi Peyğəmbər sallallahu əz öz əhsablarına buyurur ki, yollarda oturmayın. Sahabələr buyurur ki, bizim yəni biz yalnız orada oturmaqdan başqa bir çarəmiz yoxdur və bizim məclisimiz, söhbətimiz ancaq burada olur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onlara buyurur ki, əgər otursanız onda yolun haqqını verin. Əgər yalnız bu şəsin şey otursanız, dediyiniz məsələ barəsində otursanız, ansız ki onlar dedilər ki, onlar bizim məclislərimizdir və biz orada söhbət edirik. Əgəmr sənsə vəcəgər belədirsə onda yolun haqqını verin. Sahabələr ondan soruşanda yolun haqqı barəsində Allah rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki yolun haqqları gözü qormaq, həmsə əziyyət verməmək, həmsə salama cavab vermək, yaxşılığı əmr eləyib pislikdən çəkindirmək. Həqiqətən də gözün qormağın bir çox faydaları var. Və gözün qorunması barəsində həqiqətən insan birinci növbədə bilməlidir ki insan gözünü qoruyanda qəlbini ağrıdan, həsrətdən, üzüntüdən, həssət ağrısından insan qəlbinə xalis eləyir, təmiz eləyir. İnsan nə qədər baxışını bir şey dikərsə, gözünü bir şey dikərsə, haram olan şey dikərsə O zaman onun o gözünün dikdi yəşəyə həsrəti artar, istəyi artar, şövqü artar. Və həqiqətən də qəlbi ən zərərli şey insanın gözünün hər nəyə gəldiyi dikməsidir. Haram olan şeylərə dikməsidir. Və həqiqətən də insan belə olanda və haramlara çox baxanda Ən insan istərsə, istəməs özündə o harama insanda o tələb yaranır, istək yaranır və o həmin insanda bu şiddətlənməyə başlayır. Artır, çoxalır. Və buna səbr eləyə bilmir. Səbr eləyə bilmir. Və həmçində buna da çata bilmir, gördüyü şeye çata bilmir. Cəhd göstərir, yəni mühavilələr eləyir. Ə, yəni bir çox şeylərə əl açır. Görürsən ki, ona çata bilmir. Həmin o haram şeyə çata bilmir. Beləliklə o çata bilməyəndə həmin insan o ağrısı, əzabı, yəni o stresi, o istəyi daha da artır. Və onu görəndə insan gözünü qormalıdır. Gözü qormaq da ikinçinin qəlbini bu şeylərdən təmiz eləyir. İkinci isə insan gözünü qoruyanda Gözü qormaq insanın qəlbinə nur verir, işıqlıq verir və bu da insanın gözündə və bədən üzlərində israr eləməyə başlayır. Dəzək ki, insan gözünü qorumayan bir adam olanda, daim haramlara baxan bir adam olanda, onda sən sanki bir zülmət görərsən. Bu zülmət, bu qaranlıq onun bədən üzlərinə hətta belə israr eləyər, bədən üzlərində belə görünür. Personün insana gör gözünü qoruyarsa insanda bu qorumaq insana ona fərasət verər və onun fərasəti təmiz olar və həmçinin də o bu da təbii ki insanın fərasətli olması onun e, yəni qəlbində nurun və qəlbinin təmiz olmasının səmərələrindəndir. İnsanın qalbi nurlu olarsa və onun yəni fərasəti də qavraması da e, sağlam olar. Çünki bu qəlb onda bir yəni güzgü rol oynayır. Həmin o güzgüdə bütün məlumatlar necə var? Eləncini elə bir formada izhar olar və elə bir formada görünür. Lakin insanın bir şeyə nəzar salması, haram şeyə nəzar salması onun E, yəni tənəffüs yerindədir, yəni tənəffüs məkanındadır. Sanki və beləlik insan, yəni artıq bir şey, haram bir şeye baxanda e, və insanın nəfsin, yəni nəfəsalar tənəffüs edir. Və beləliklə artıq qəlbdə olan o nuru, qəlbdə olan işığı insan beləliklə söndürmüş olur. İnsanın gözünün qorunması Onun üçün elm və elm qaplarını açır. Və bu səbəblər onun üçün asanlaşdırır. Bu da təbii ki, qəlbin nurlu olmasının səbəblərindəndir. Diki, əgər qəlb işıqlı olarsa, o zaman onda bütün məlumatlar həqiqi bir formada izhar olunur. Hər bir şey sürətlə tez bir formada <coughs> ona hər şey aydın olar. Yox, əgər kiməgər gözünü haram bir şeyə dikərsə, haram bir şeyə baxmağa və sövq eləyərsə, və beləliklə insanın qalbi qaralar və elm qapısı və elm yolları onun üçün tamamilə bağlı qalar. Sonra isə insan əgər gözünü qoruyarsa, onun qalbi gözəl olar və qalbi onun möhkəm olar, sabit olar. Qalbi onun şücaətli olar. İnsan əfsün gözünü qoruyarsa insana gözünü qormaq insanın qəlbinə sevinç, fərəh, kökş genişliyi verir. Həqiqətən də bu insans ən böyük ləzzət, ən böyük sevincdir. Hansı ki bu ləzzət, bu sevinç, bu kökş genişliyi onun gözünü haram şey dikməyindən də daha üstündür. Çünki insan belə olanda İnsan gözünü qoruyub saxlayanda insan düşmənini məhvelir. Düşmənini məhvelir. Çünki insan nəfsinə, havasına müxalif çıxır, ona qarşı əks gedir. Və beləliklə insan Allah üçün e, nəfsini, şəhvətini həbs eləyərsə və təbii ki, onun ləzzəti, sevinci, e, yəni o genişliyi, xoşbəxtliyi daha böyük olar, daha üstün olar və görürük ki insan Allah üçün özünü bu şeylərdən saxlayır, haram şeylərdən saxlayır. Allah ona bundan da kamil ləzzət ona nəsib eləyir. İnsanın gözünü qoruması insanın qəlbini şəhvət əsirliyindən xilas eləyir. Həqiqətən də əsir o adamdır ki, həqiqə əsir o adamdır ki, şəhvətinin havasının əsiri olandır. Dəzə ki məşhur bir beytdə dildiyi kimi gözündə azad olan əsirdir. Yəni gözünü istədiyi kimi idarə edən o harama baxır, bu harama baxır, haraman heç birini tərk eləmir. Bu insan həqiqə əsirdir. Gözünün əsridir. Nə qədər ki şəhvət hava yəni insanın qəlbini əsir tutarsa, onda o zaman o şəhvət O hava onu pis bir yerə aparır. Və sonra isə gözü qormağın səbəblərindən gözü qormağın faydalarından cəhənnəmə gedən qapılardan bir qapını bağlayır. Həqiqətən də insanın baxması, haram şeylərə baxması sonradan görürsən ki, insanda o feili gerçəkləşdirmək istəyində yaradır. Və insan Belə bir halda Allah Subhanahu va Taala-nın haramlarını, Allah ağzəməcə elənin şəriətini düşünərsə, fikirləşərsə, onun qayda-qanunlarını fikirləşsə, onda bu onun üçün həmen hərəkət etməyə bir mane olar, mane olar. Yox əgər insan bu örtüyü cırarsa, bu maniyeni cırarsa, maniyeni cırarsa, təbii ki həmen insan görərsən ki, həmen feili hərəkəti yerinə yetirməyə başlayır. Gözü qormağın faydalarından sənin ağlını gücləldir. Yəni sənin ağlını artırır, ağlını sabit edir, ağlını möhkəm eləyir. Gözü qormaq. İnsanın gözünü hər şeyə dikməsi, haram şeylərə dikməsi və ona doğru meyl ettirməsi həqiqətən də bu yalnız və yalnız əksərən ən çox hallarla görərsən ki, Ağılında nəsə bir zəiflik olan insanlarda baş verə bilər. Görərsən ki, onun ağlında bir naqislik var. Və həmsində bunu ediyən insanlar heç vaxt etdiklərinin sonunu düşünməzlər, etdiklərinin sonuna varmazlar. Çünki bunun ağibətə nədir, bunun sonluğu nədir? Bu yalnız və yalnız ağlсызlıqdan irəli gələn bir şeydir. Ona görə ağıllı insan, dərəkəni insan, düşüncəli insan Gözün haramlarını saxlamaqaldı. Onların xəssəcə bunlara xəssəcə baxmamalıdır. Bunlar gözünü Allah üçün aşağı dikməli, həmişə yəni gözünü qorumalılıdı. Ağıllı insan, düşüncəli insan hər bir etdiyi şeyin sonunu fikirləşər. Görəsən bu mənim üçün xeyirlidir yoxsa ziyandır? İnsan əgər gözünü bir şey dikdikdə onun o sonrakı zərərlərini fikirləşsə, düşünsə, ağbətini fikirləşsə, heç vaxt belə bir hərəkət etməz. E, gözü qorumaq insanın qəlbini şəhvət şirinliyindən və həmçində qəflətdən e, uzaq eləyir. Yox əgər insan gözünü haram şeylərə dikərsə, o zaman həmin insanda Allahdan gafillik hökm sürər. Bunun olması da vacibdir. İnsan Allahdan qafili qalar. Axirat diyarından axır, yəni qafili qalar. Və insan belə olanda gözünü hər şey dəkəndə, haram şeylər dəkəndə onda o eşk şirinliyi onda artıq israr eləməyə başlayır. Ona görə insan gözünü qorumalıdır və insan gözünü qorumalıdır ki Allahdan qafir qalmasın, axirat diyarından qafir qalmasın. Və bilməlidir ki o ora aparan yol insan ancaq gözünün qorması ilə mümkündür. Və bilməlidir ki insan cənnətə gedən yol çətinliklərləndir. Və cəhənnəmə gedən yolu isə asanlıqlarla düzülüb. Hər bir cənnət istəyən insan nəfsini, havasını sındırmalıdır. Nəfsinin havasına qarşı Yəni göz göstərməli, müqavimət göstərməli. Yox, əgər cəhənnəm isə cəhənnəmə gedən yol, insanın istədiyi hər bir şəhvətə boyun əyməsinə mümkündür. Ona görə də insan çalışmalı ki, şəhvətlərinə qarşı mübarizə aparsın. Havasına qarşı mübarizə aparsın. Çünki şəhvətlər insana xoş gəlir. İstəyir insan onları gerçəkləşdirsin, həyata keçirsin, amma Allah subhanahu wa taala-nın o şiddətli ağabətini düşləndə, əzabını düşləndə və bu feillərin sonluğunu düşləndə insan istərsimiz özünü saxlayır, insan istərsimiz özünü qoruyur. Və həqiqətən də gözü qormaq üçün birinci növbədə insan bilməlidir ki, Allah subhanahu wa taala onu görür. Və bu insana bir mani olaraq və həmçində e, yəni bir əngəl olaraq insana kifayət edir. Bey məhəni həqiqətən ittifaq eliyib ki insanın gözünü qorması və həmçinin də gözü qoruduğu zaman düşünməsi ki, ailənən rəbb-i uca Allah məni görür. Bu bu insan üçün bir mane olaraq, həmçinin bir əngəl olaraq insana kifayətdir. Əngəl olaraq insana kifayətdir. Və insanın nəfsini nə vaxt ona desək ki, gəlin hər ansa bir axla eləyək, bir günah işləyək, bir bir xata əməl eləyək o zaman insan nəfsinə Allahı xatırlatsın və bildirsin ki, həqiqətən də Allah onu görür. Həqiqətən də Allah onu görür və Allah zəvacəllərin isimlərindən biri də Elbasir ismidir. Görən. Yəni nəzə ş Allah subhanu və təala görünən hər bir şeyi görür. Hətta o şey yəni sıxırda olsa də belə, kiçik olsa də belə Hətta Allah Sübhana və Taala zülmət gecədə qara daşın üzərindəki gəzən qara qarışıqanın addımlarını belə görür. Və həmçinin onun yemək yediyi zaman hansı orqanlarından o yemək gedir, hansı üzvi birlərinə çatır, hətta onu Allah Sübhana və Taala belə görür. Onun damarlarından axan qanı Allah belə görür. Bu isə Allah yeddi yerin altında və yeddi səmanın üzərində nə varsa hamısını görür Allah subhənu və təala. Və Allah az va gəllə xeyr-baxışları da görür. Və Allahın bu isminin, El-Basir isminin gərəktdiyi şeylərdən biri də tələb etdiyi şeylərdən biri də insanın Rəbbə qarşısında zəllət olmasa, Rəbbə Rəbbinin bu niməti və həmçilə layıman Allah subhənu və təalan nəzarətinin düşünməsi ibadətlərini gözəlləşdirib günah və haramlardan uzaq durmasını tələb edir bu ismimizdən. İstedibdiyi şey də həmsindiki ismin mənaı, Elbasir ismi mənalarından, yəni görən hər bir şeyi görən, hər bir şeyi görən, kiçik, xırda, incə hər bir şeyi görəndir Allah subhanu təala. Əgər sən bu ismin barəsində düşünmək istəyirsənsə, İbn Rəzı İbrahimə (Allah) buyurur ki, bir gün bir kişi Yəni qaranlıq, yəni gecə vaxtı e, qadını səhralıqda, çöllükdə ona yaxınlaşmaq istəyir. Və ona deyir ki, qadına deyir ki, bizi ulduzlardan başqa heç kim görmür. Qadın ona, cavab, qadın ona cavab olaraq buyurur ki, bəs onun yaradanı haradadır? Bəs ulduzların yaradanı haradadır? Məqrubizəni, məqrubizə görmürmü? Allah Sübhana və Taala buyurur ki, Əlem yə'lən ki Allah yərə nə görürə bilməz inşallah o görür. Beləliklə həmən insana bu bir maneə olaraq, bir əngəl olaraq ona kifayət edir və beləliklə insan özünü bu şeydən, haram şeydən saxlayır. Allah subhanahu va taala Qurani-Kərimdə bir çox yerlərdə buyurur ki Allah subhanahu va taala buyurur ki Allah onların etdişlərindən xəbərdardır. Allah sizin etdiyinizdən xabardardır. Allah sizin etdiklərinizi görür. Və həmçində Allah Sübhana ve Taala qullarını görür. Və sərvələr Quran Kərimdə buna aid bir çox ayələr var. Ona görə bu ayələr insana kifayət eləyər ki, insan Allahdan qorxsun, gözünə haram şeylərdən saxlasın. İnsan nə nə vaxt ki, nə qədər ki bu isim barəsində düşünsə, Bu ona bir mane, bir əngəl olaraq ona kifayətdir. Hər etmək istədiyi haramda ona kifayətdir bu isə. Çünki Allah görür. Kimdir görməsə məni Allah görür. Düzə ki, e, sərəflər bu barədə buyurur ki, kim əgər Allah Sübhana və Taala'nı daha çox tanıyarsa, o Allahdan daha çox qorxan olar. Hər insan Rəbbini tanımalıdır. İnsan Rəbbini ad və sifətlərlə gözəl tanıya bilir əbidir ki həqiqətən o Cörandə, Rəhəqətun oşidəndə, həqiqətən o xəbərdardır. Vəsar və digər buna bənzər isimləri insan düşünür və həmincə Allah Sübhənə vətəanın ad və sifətlərini öyrənir və bunları həyatında e, yəni tətbiq etməyə başlayır, gerçəkləşdirməyə başlayır və həmincə bu ismin tələb etdiyi şeylərdən biri də insanın Rəbbi qarşısında zəllət olması, mütəbir formada durması və həmincə Allahı ibadət etməsidir. Əsonda insanın bu gözünün qorunması üsullərindən biri insanın göz insan Allah'a dua etməsi, duonu çoxaltmaq. Xüsusən də şərli şeydən, şərli şeylərdən Allah'a sığınmağı çoxaltmaq. Və bu xüsusda, yəni sünnədə gələn dualardan peyğəmbər sallallahu əleyhi və səlləm burardı ki, deməli hədis Abudav stol ekstremizə də keçir. Əlbəttə Şeyx Xalban rahimehullah səhə ilə cəmi də səhiləşdirib. Allah Rasulullah sallallahu əleyhi və səlləm ürək Allahumma inni a'udzu bika min şerr sam'i və min şerr basari və min şerr lisani və min şerr qalbi və min şerr maniy. Allahım qulağımın, gözümün, dilimin, qəlbimin və mənimin şərindən sənə sığınuram. Və peyğəmbər sallallahu əleyhi və səlləm Deməni Abu Davudun şərhi olan Avrul Maqbud kitabında bu hədisin şərhində qeyd olunur ki, Pəyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Allahım, qulağımın şərindən sənə sığınıram." Yəni "Allahım, sənin sevmədin şeyləri hətta eşitməyim. Və gözümün şərindən sənə sığınıram." Yəni "Allahım, Hətta razı qalmadığın şeyləri belə görməyim. Dilimin şerrindən sığınıram. Yəni Allahım, mənə aid olmayan şeyləri danışmayım. Qalbımın şerrindən sənə sığınıram. Allahım, fəsad etiqadda, batil etiqadda olmayım və buna etiqad etməyim. Həmçinin qəlbimdə həsəd, kin, küdûrət və həmçinin də həmçinin də qəlbim heç vaxt pis aməl etməyə qərarlı olmasın. Mənimin şərindən sənə sığınıram. Ona görə sığınıram ki, mənim mən üstələməsin. Hətta cinayətə düşməyim və yaxud da cinayətə aparan yollara düşməyim. Və həmçinin haramlara baxmayım. Həmçinin də burada deyilir ki, burada məqsəd e, yəni elmaniya çalması, yəni mim hərfinin fəthə ilə gəlməsi şərli ölümdən sənə sığınıram. O şərli ölüm ki, Yəni mənim canım pis bir əməlin üzərində alınmaqdan, pis bir əməlin üzərində ölməkdən sənə sığınıram. Və həmçinin də sünnədəgəldən başqa dualardan isə və bu hədis Tirmizi də keçir, həmçinin Şeyx Əbūl-Rəhimullah və əs-Səhəl Cəmidə səhəyləşdirib, Pəyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Allahumma inni a'udü bika min munkaratil əxlaq" və əməllər və əhval. Fəğmbar sallallahu əleyhi və səlləm bu şeylərdən Allaha sığınardı ki, "Allahım, əxlaqların, əməllərin və havaların sirkinindən sənə sığınıram." Həqiqətən də dua mühüm məsələdir. Dua doğrun əzəmətli bir şeydir. İslamda onun yeri böyükdür, məkanı böyükdür, məkan olcadır və ən göz ibadətlərdən biridir və ən üstün itaatlərdən biridir və Allah'a yaxınlaşmağın ən faydalı şeylərindən biridir. Buna görə də Quran və sünnədə dəlillərə baxsaq görərik ki, dua etmək barəsində çoxlu dəlillər var idi olub. İnsan Rəbbindən istəsin. Xüsusən də belə bir vaxtda əgər o, yəni gözünün düşkün olubsa, yəni haramlara baxmağın meyllidirsə, insan Allah'a dua edə məşallah, bunu çətinlikdən, o ağrıdan, o üzüntüdən, o sıxıntıdan o qurtarsın. Və Allah Sübhana və Taala, yəni bəzi yəllərdə görürsən ki, onu dua edənlər Allah Sübhana və Taala onları tərifleyir və onlara sənayə eləyir. Və həmsin bəzi yəllərdə isə çəkindirir, hansı ki Bəzi insanlar duanı tərk edirlər və həmin sında duadan üstə virirlər. Allah Sübhana və Taala belə yollardan onları bu şeydən çəşindirir. Həmin sında insan bilməlidir ki, gözünü qormaq istəyirsə insan fitnəli yollardan uzaq olmalıdır. Və oraya gedən bütün qapıları yolları bağlamalıdır. Hansı ki, o şey səni ora aparır, o şey səni oraya çatdırır. Bütün hər bir şey insan bağlamalıdır. Və sən əgər nəfsənə sağlamlıq istəyirsənsə, özüncə sağlamlıq istəyirsənsə, birinci növbədə insan nəfsini fitnəyə aparan yollardan və oraya aparan şeyləri nənəməldir. Bağlamalıdır insan. Beləliklə insan həmçinin haram yerlərdən də, e, yəni belə yerlərdən, də, çirkin umurdar yerlərdən insan uzaq olmalıdır xüsusən də insan qadınların çox olduq yerlərdən e, yəni çəkinməlidir və elə xüsusən də açıqsaçıq olan yerlərdən insan çəkinməndi uzaq durmalıdır və qadınlarla kişilərin qarışıq olduğu yerlərdən insan uzaq olmalıdır. Və həqiqətən də şək şey yoxdur ki kişilərlə qadınların bir-birindən qarışması doğrudan da bütün bəlanın və bütün şərlərin əslidir. Və həmçində belə olanda görürsən ki, Allah qorusun, e, və beləliklə insanlara bəlalar enir və həmçində bəlaların enməsi üçün ən böyük səbəblərdən biridir. Və həmçində belə olduqda bütün işlər, ümumi və xüsusi bütün hər bir işlər görürsən ki, fəsada oğurur, ziyanə gedir qadınların kişilərlə bir yerdə qarışması e, zinanı və murdar çirkinlikləri çoxaldır. Və həmçinin də belə olduqda qadınlarla kişilər bir-birinə e, çox qarışdıqda artıq görürsən ki, həmin yerdə artıq bir neçə xəstəliklər üz verməyə başlayır. Və ölümlər və ard-arda gələn xəstəliklər baş verir. Atabaş jönlərinin səbəblərinə baxsaq, görərik ki, e, zinanın çox olma səbəbi ilə görürsən ki, insanlar artıq ölürlər, insanlar məhv olurlar. Bunun da baş verməsinin səbəbi kişilərlə qadınların bir-birinə qarışmasıdır. Kişilərlə qadınların bir yerdə olmasıdır. Və həmçinin də e, yəni açıqsaçıq insanların ə aşağısaçıq kəşlərin insanlar arasında gəzməsidir və onların yerməsidir. Və belə olduqda görürsən ki, artıq Allah qorusun, yəni zinaya meyl çoxalır və fahiş murdar işlərə meyl çoxalır. Və ona görə də insan bilməlidir ki, həqiqətən zina elə bir çirkin bir, murdar bir işdir ki, hətta cəmiyyəti belə yəni cəmiyyəti belə xarab eləyir, cəmiyyəti belə körləyir. Cəmiyyəti belə fəsada aparır. O görə isə insan çarşımandır ki, ora aparan bütün qapıları bağlasın. Oraya aparan bütün qapıları insan bağlamalıdır. Bütün yolları insan bağlamalıdır. Və i̇nsan da həmçinin zəif yaradılıb. Buna görə də insan çarşımandır ki, yəni bunu bilə-bilə insan həmin məkanlara, yerlərə getməyə çox altmamalıdır. Əziz Şəh Allahu Subhanu və Taala buraçı xulq al insan uzaifə insan zəif yaradılmışdır. Süfyan es-Sow rahiməhu Allah bu ayənin təfsirində buyurur ki Qadın kişinin yanından ötür özünü ona baxmaqdan saxlaya bilmir. Və bu baxışdan da heç bir fayda götürə bilmir. Bundan daha da zəif şey nə ola bilər? Və növbəti səbəblərdən biri isə gözü qorumaq üçün insan İbadətlərdə çalışqan olmalıdı. İbadətləri davamlı bir formada yerinə yetirməli. İbadətlərə səhlənkər yanaşmalı deyil. İbadətləri qormalıdı. Və ən gözəl ibadətlərdən biri də yəni insanın birinci növbədə ən yaxşı ibadətlərdən biri də məscidə birinci növbədə insanın tez getməsidir. Məscidə birinci getməsidir və tez getməsidir. Buxara müsəlman kəsən bir hədisdə deməli Məviya rəziyallahu anhə Muğirəyə məktub yazır və deyir ki, mən sənə Allah Rəsulullah sallallahu əleyhi və səlləmdən eşitdiyimi yazıram. O, hər namazın namazını bitirdikdən sonra belə dəyərdi. لا إله إلا الله وحده لا شريك له له الملك وله الحمد وهو على كل شيء قدير اللهم لا مانع لا مانع لما أعطيت ولا معطي لما منعت ولا ينفع ذا الجد منك الجد وهم سنة مغرية يزر شيء پیغمبر صلى الله عليه وسلم ded qodudan və həmçində çox sual verməkdən, malı ziyana verməkdən Anaların üzünə ağ olmaqdan, həmsinə qızları öldürməkdən və insanların haqqını verməməkdən peyğəmbər sallallahu əleyhi və səlləm qadağan etmişdir. Və bu hədisdə, yəni qısa, müxtəsr olaraq e, faydalardan deyək ki, birinci növbədə insan namazı qılıb bitirəndən sonra Allah subhənu və təalanı zikr etməlidir və Allah Subhanahu va taalanın xatırlamalıdır. Həqiqətən də bu ən böyük nimət və ən əzəmətli nimətlərdən biridir. İnsan çəkinməlidir o şeydən ki, namaz qılandan dərhal sonra, məsələn, məsciddə namaz qılarsa, fərzi namazından dərhal sonra təz məsciddən ayrılmaqdan insan çəkinməlidir. Yəni yaxşı olar ki, insan yerində otursun, zikirləri rahat formada yerinə yetirsin. Əgər onun Yəni məşğul edən vacib bir, yəni iş yoxdursa, zəruri bir iş yoxdursa, yaxşı olar ki, insan zikirləri yerində eləsin, qurtarsın. Sonra isə zikirlərdən sonra artıq məsciddən rahat bir formada çıxa bilər. Və ya fərzə namazlarını qılandan sonra yə, əgər məsciddə də çalışmalıdık ki, fərzdən sonra o edilən zikirləri, yəni olduğu bir halda nəzə oturmuşsa elə bir formada həmən zikirləri eləsin. Allah xatırlasın, təsbih etsin, təhmid eləsin, ə, yəni təkbir gətirsin və həmçində ondan sonra lə iləhə illallah vahdəhu la lə şərika lehul mulk və lahü nəhu və huve ala kulli şeyin qadir. Yəni bu kimi zikirlər eləsin Peyğəmbər sallallahu əleyhi və səlləm yəni hər namazdan sonra 33 dəfə subhanullah, elhamdullah, Allahu əkber deyərsə və və 99 alar 100-də isə la ilaha illallah vəhdehu lə və la şərika lehul mülk və lənhu və huve ala kulli şey'in qadir. Desə günahları dənizin köpüyə qədər olsa belə Allah subhanu təala onun günahlarını bağışlayar. Və namazdan sonra edilən zikirlər haqqında fəziletlər çoxdur. Ona görə insan çalışmalıdır ki, elə oturduğu bir formada, axırıncı təşəhhddə hansı bir formada dursa, o cürdə o zikirləri yerinə yetirsin. Əla xüsusda o formada yəni qalmaq barəsində sübh və məğrib namazlarında 10 dəfə dilənlə ilə iləhillallah və hələ şərikələ ilə axiri yəni bu zikirdə insan 10 dəfə yerindən tərpənmədən deməsi birinci məsələ insanın namaz qılmaqdır. Həqiqətən namaz ən əfsan, ən üstün ibadətlərdən biridir. Necə ki bu barədə alimlər borc həqiqətən namaz insana ruhunu zərb eləyir. İnsanın səhhətini qoruyur. İnsanı əziyyətdən uzaq eləyir. İnsanı dərtdən uzaq eləyir. Xəstəlikdən uzaq eləyir. Qalbinin gücləyir. Üzünü nurlu edir. Nəfsini təmiz eləyir. İnsanı səhlənkarlıqdan uzaqlaşdırır. İnsanın bədən üzvlərinə qumraqlıq bir fəallıq verir və onun quvvətini artırır sənə kürxünü genişləndirir. Həmçinin namaz ruhun qidasıdır, qəlbin nurudur, insanın nemətinin, onda olan nemətin qorunması üçün bir səbəbdir. Həmçinin namaz qılmaq insandan qəzəbi dəf elir. Namaz qılmaq insanı şeytandan uzaqlaşdırır, insanı Rəhmana yaxınlaşdırır. Və bir cümlə olaraq deyə bilərik ki, həqiqətən namazın böyük, əzəmətli bir təsirləri var. Allah böyük və əzəmətli bir təhsilləri var. İnsanın bədəninin qorunmasında, qəlbinin qorunmasında və həmçinin də xəstəlikləri, müsibətləri ondan uzaq olmasında böyük bir təhsilləri. Ona görə hər bir ibadət etməyən, e, yəni kəs e, və çalışmalıc Allah ibadət eləsin. Allahə, Allahə ən əzəmətli ibadətlərləndə təbii ki, insan namaz qılmasıdır. Ona görə də hər bir e, cahl Müsliman bazova qardaşımız, salışman da ki, tez bir zamanda Allah Sübhana və Taala ibadət eləsin, Allahə namaz qılsın. Və namazın ümumən, yəni böyük təsirləri var. İnsanlar dedi ki, dünya şərllərini insan insandan dəf edir, insanı uzaqlaşdırır. Yəni, xüsusən də insan əgər, yəni insan namazın ə haqqlarını kamil bir formada verərsə, zahirə məbəddə kamil bir formada da namazın haqqlarını verərsən, təbii ki ondan dünya şərləri və həmsinə axirat şərləri insandan uzaq olar və həmsinə də namaz insanın bütün xeyirli şeyləri cəlb edir, bütün xeyirli şeyləri insana verir. Və həqiqətən də bunun sirlərindən biri də belə olmasının sirlərindən biri də Namaz Allah ilə insan arasındakı bir bağlılıqdır. İnsanın o bağlılığı nə qədər düzlü olsa, Allah Sübhana və Taala bir o qədər ona xeyir qapılarını açar, xeyirləri ona açar. Və həmçinin ondan o şərləri və şerrə yol açan səbəbləri ondan uzaq edir. Allah insana müvəffəqiyyət verər və həmçinin ona afiyət verər, sağlamlıq verər, həmçinin zənnini, zənginlik verər. Və həmsinə Allah Sübhana və Taala rahatlıq verər, nemət verər. Ona sevinç verər, xoşbəxtlik verər. Və bunlar hamısı ona verilə Allah tərəfindən verilən ona bir nemətlərdir. Ona görə də insan bu şeylər onunla çox olmağını istəyirsə, Allaha bir o qədər yaxın olmalıdır. Və həmsinə dedi ki, bunda insan ə, namazı kamil bir formada yerinə yetirməyində zahirən və batınən. Sənin Allaha yaxınlığın nə qədər çox olarsa, Bir o qədər də xeyirlər sənə o qədər yaxın olur. Həmçinin də peyğəmbər sallallahu əleyhi və səlləm insanları dedikodudan çəkindirib. Həqiqətən dedikodu bu gün bir çox insanların ən böyük problemlərindən biridir. İnsanların arxasıdan danışırlar və insan özlərinə aid olmayan məsələlər barəsində danışırlar və sərbələ axır peyğəmbər sallallahu əleyhi və səlləm bizləri bundan çəkindirib. Dedikodu insan özünə aid olmayan məsələlərdə başqalarının xəbərlərinə, söz-söhbətlərinə girişməsi də, onları araşdırması, onlara bəhs etməsidir. Və insan da görürsən, Allah qorusun, oturur bir yerdə, məsələn, filan kəsin haqqız danışır, o birsinin danışır, uursun danışır, filan kəs belədir, peşman kəs belədir. Həmsinə görürsən ki, Allah qorusun, bundan da pisib, bundan da betəri insanların oturduğu yerdə izlərin namuslarını toxunurlar. Və və həmsinində o özlərinə aid olmayan məsələlər barəsində danışırlar və öz aralarında bu məsələni bəhs edirlər və əsərlə axır görürsən ki, bunların ə, yəni həmen insana dünya və axirətdə heç bir faydası yoxdur. Dünya və axirətdə insana heç bir faydası yoxdur. Ona görə insan çaşmamalı ki, dedikodudan və həmişə bu məclislərdən nəsə uzaq olmalıdır. Mümin müsəlman bəndəyə yaraşan yalnız və yalnız Allahın rəhməti qalacaq və sevdiyi şeylərlə məşğul olmalı və bu şeyləri özünü, yəni təşviq etməlidir. Əhəmsinində, ibadətlərində hərəs olmalı. Və həmsininə peyğəmbər sallallahu əleyhi və səlləm bizləri çox sual verməkdən çəkindirib. Məsələn, o, o sualı ki, məsələn, olmayan bir şeylər barəsində, həmişə ehtiyac olmayan sualları insanın verməsidir. Tamamilə başqa mənası isə odur ki, insanların əlində olan malları istəmək. Bundan da peyğəmbər sallallahu əleyhi və səlləm çəkindirib. Və həmçinin də peyğəmbər sallallahu əleyhi və səlləm malı ziyanə verməkdən bizləri çəkindirib. Yəni insanın əlində olan malı qeyrişəriq yollara xərcləməsi və ya məsələn tələf etməsindən ya, peyğəmbər sallallahu əleyhi və səlləm bizləri çəkindirir. Bu şeydə insanın əgər əlində malı varsa, pulu varsa, bunu Allahın sev və razıqallığı şeylərlə sərf etməlidir. Həmçinin də hamsə halal e, mal olmalıdır. İnsanın malı haramdan uzaq olmalıdır və həmsinə halal mal olsa da belə bu malı insan ziyanə verməli deyil. Mal insan ziyanə verməli deyil və həmsinə də peyğəmbər sallallahu əleyhi və səlləm anaların üzünə ağ olmaqdan bizləri çəkindirib. Allah rəsulullah sallallahu əleyhi və səlləm hədisdə analarla kifayətlənir. Onların hörməti atalar hörmətindən e, yəni daha çoxdur həmçinin nə peyğəmbər sallallahu əleyhi və səlləm qızları basdırmaqdan bizləri çəkindirib. Yəni onlar körpələr həyata gəldikləri zaman onları basdırmaqdan bizləri çəkindirib. Desək ki, bu həqiqətən də bu cəhiliyyə dövrünün cəhiliyyə dövrünün əlamətlərindən biri ki, onlar qızları sevmirdilər. Və çox təəssüflər olsun ki, bu hətta zamanımızda da, bu günümüzdə də bəzi insanlarda var. Qızlardan ikrih hissisi duyurlar. Onları sevmirlər, amma bilməlidir ki, həqiqətən də üç qızı böyüdən üçün, onun artıq qızları böyüdən üçün onlar üçün böyük bir mükafat var. Və insan bu şeyləri düşünməlidir. Həmçində iki qız böyüdən üçün, ümumiyyətlə, insan çağırmalıc övladlarını böyüdün üçün onların haqqlarını versin. Övladlarını sağlam tərbiyə üzərinə tərbiyələndirsin, İslam tərbiyəsi, sünnə tərbiyəsi üzərinə tərbiyələndirsin. Və həmçində Yəni qızları basdırmaq ən mökünlərlərdən biridir, həlak edici günahlardandır. Çünki bu haqsız yerə, yəni cana qıymaqdır. Həmçinin də bu qohumluq əlaqələrinin kəsilməyinə səbəbdir. Qızları öldürmək Allah rəsululu sallallahu əleyhi və səlləm gəlməmişdən öncə təbii ki, jahiliyyət dövründə qızları öldürürdülər. Lakin bizin pakştənemiz bu şey qadağanı öldürdü. Laakin görürsən ki, bu gün bəzi insanlar ya danışdıqlarını bilməyən insanlar görürsən ki, İslamı qadınlara hörmətsizlik ittihamı edirlər. Valla bu heç də belə deyil İslam. İslam ən şərəfli dinlərdən biridir İslam. Kişinin və qadının hüquqlarını yerə yerində verən dinlərdən biridir. Həminsinə İslam dini qadınlara böyük hörmət qoyur, analara böyük hörmət qoyur, qızlara böyük hörmət qoyur. İslam qadınlara hörmət etmir deyənlər baxsınlar peyğəmbər sallallahu əleyhi və səlləm gəlişindən sonraki vəziyyətə, qadınların vəziyyətinə, qızların vəziyyətinə. Və biz burada dedik ki, insanın ibadətlərlə həris olması, ibadətləri yerinə yetirməsi və bunlara etimad göstərməsi, diqqət qayğı göstərməsi. İbadət nədir? İbadət, ibadətin tərifi barəsində məşhur təriflərdən biri Şeyx Hüseyn Ümmeti Muhəmmədə rahimehullahın verdiyi tərifdir ki ibadat hər şey özündə zəmin olan bir ismdir. Hansı ki, orada Allahın sevi və razı qaldığı sözlər, əməllər, sözlər və batini və zahiri əməllər vardır. Və bu ibadətdir. Hər şey özündə zəmin olan bir ism, Allahın sevi və razı qaldığı hər bir şey asılı ki onlar sözlər və batını və zahirə əməllərdir. Buna daxildir isə namaz qılması, zəkat verməsi, oruc tutması, həcc etməsi, həmçinin də yəni danışdığı zaman doğru danışması, əmanətə ədayı etməsi, onu yerinə yetirməsi, valideynlərin üzünə ağ olmaması, valideynin hüquqlarını qorumaq, valideynlərə yaxşılıq etmək, qohumluq əlaqələrini gücləndirmək, əhdəvəfa olmaq Yaxşılığa əmr elib pislikdən çəkindirmək və həmçinin e, yəni qonşuya və həmçinin yetimə, miskinə, yoldan ötənə, qula və həmçinin heyvanlara və həmçinin ümumən insanlara, insana yaxşılıq etməsi, həmçinin insana dua etməsi, Allahı zikr etməsi, Qurani oxuması və s. və ələ axır bunlar hamısı nədir? Bunlar hamısı ibadətdir. Həmsinə Allahı sevmək, Rəsulunu sevmək, Allahdan qorxmaq, Allaha dönmək, dini Allah'a məxsus etmək və səbir etmək, Allahın hökmlərinə səbir etmək və nimətlərə şükür etmək, onun hökmlərindən razı qalıb, Allaha təvəkkül etmək, Allahın rəhmətini ümid etmək, onun əzabından qorxmaq, bunlar hərsinədir ibadətdir. Və ibadət Allahın insana Seyyid məşqi üçün ən böyük qayələrdən biri də ən böyük tələblərdən biri də əgər istəyirsənsə Allah sənə səbsin, o zaman insan bunları yerinə yetirməlidir. Və həmçində ibadat Allahın insandan razılığıdır. Zəcə uca Allah ibadətimizlə əmr eləyir. Necə ki o buyurur ki: "Əmən xaləqtul cinne vəl insa illə liəbudun. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım." Ona görə də insan çalışmalıdır ki, yəni ibadətlərdə hər rus olsun, hər ibadətlər diqqətli olsun, ibadətlər qayğı göstərsin. Bizə ki Muaviyə rəddi Allahın müğərrə yazdığı məktubda namazdan sonra peyğəmbər sallallahu əleyhi və səlləm bu zikirləri eləyərdi. Çaşman ki namazdan sonra insan zikirlər eləsin. Və həmin o zikirlər etməyi doğrudan insana rahatlıq verir, təmininə verir, sükunət verir və ona görə də insan çalışmalıdır ki bu şeylər ilə Allahdan yardım istəsə, namaz qılmaqla, səbr etməklə, altdan kömək istəsin. Rizə Allah Sübhana və Teala buyurur ki: "Və istəəinu bis-sabr vəs-salat." Namaz qılmaqla və səbr etməklə Allahdan kömək istəyin. Və sonuncu isə insanın gözünü qorumasının səbəblərindən biri dostun, salih dostun, insanın özünə salih dost seçməsi və bu məsələ mühim məsələlərdən biridir. Günümüzdə ən mühüm məsələlərdən bir ki, insan otururduğu kəslərə diqqət eləsin. Həqiqətən də dost insana çəkəndir, insana cəlb eliyəndir və dost təsir eliyəndir. O qədər insan çalışmalıdır ki, hələk edəcəy dostlardan həmçinin də pis dostlardan insan uzaq olsun. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kişi dostunun dininə də sizdən biriniz baxsın kiminlə dostluq edir. Həmsinə məşhur hadislərdən biri Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Yaxşı dostla pis dostun məsəli ətir satanla körük vuranın məsəlinə bənzəyir. Hazır ətir satan ya o sənə ətir bağışlayar, ya da sən ondan ətir alarsan, ya da ondan gözəl bir i hiss edirsən. Lakin körük vurana gəldikdə isə ya o sənin paltarını yandırar, ya da ondan pis bir i yəldiyini duyarsan." Və yaxşı dostun, pis dostun misalı da bundan ibarətdir. Ona görə də insan çaşmadan ki, dostlarını diqqət eləsin. Əqidəsindən, mənəhcindən saf, sağlam e, insanlarla oturub dursun, kəslərlə oturub dursun. Ona görə də e, və həmçində insan mənəhz məsələlərində də həmçində baxmalı, sələfi birindən oturub durmamalı. Ola bilsin ki, bir insanın axlağı gözəl olsun, lakin həmin insanın Yəni sələfün yoluna müxalif bir insan olsun, ehli sünnə yoluna müxalif bir insan olsun, ona görə insan çağışmalıdır ki, sələfi, ehli sünnə yolu üzərində keçmişlərin yolu üzərində möhkəm olan insanla oturursun. Abdurrahman Şad Rəhimullah burcu həqiqətən də Allahın insana verdiyi ən əzəmətli nimətlərindən biri də mömməyə verilən əzəmətli nimətlərdən biri onu xeyirli insanlarla, xeyirli insanlar onu müvəffəq eləməsidir, xeyirli insanlarla onun Xeyirli insanlarla onu dost etməsidir. Və Allahın insana olan cəzası isə onun şər insanlarla mübtəla etməsidir. Şər dostlar ilə onun dost etməsidir. Və ona görə də xeyirli insanlarla dostluq etmək, onlarla söhbət etmək insanı ən ali dərəcələrə qaldırır. Şərli insanlarla dostluq etmək insanı ən aşağı mərtəbələrə, ən dərin yerlərə salır. Ə xeyrli insana dostluq eləmək insana faydalı elmi vacib edir. Gözəl əxlaqa, gözəl əməllərə vacib edir, yaxşı əməllərə vacib edir insana. Laçın şərli insana oturdurmaq isə insanın bütün bu şeylərindən hamısını məhrum edir. Faydalı elmdən, gözəl əxlaqdan, salih əməldən hamısını insana uzaq edir. الله ويوم يعض الظالم على يديه يقول يا ليتني اتخذت مع الرسول سبيلا مع الرسول سبيلا يا ويلتى ليتني لم اتخذ فلانا خليلا لقد اضلني عن الذكر بعد اذ جاءني وكان الشيطان للانسان خذولا وزا الله فرقان سورة 27 و Həmin gün zalım kimsə barmaqlarını dişləyərək deyəcək ki, kaşmən peyğəmbərə yolnu tutub gedəydim. Vay halıma, kaş ki falan kəsə dost olmayadım. Çünki Quran mənə çatdıqdan sonra o məni ondan uzaqlaşdırdı. Həqiqətən də şeytan insanın tənha qoyub qaçandır. Doğrudan da şeytan insanı xuzdana salandır. Və pis dost da belədir, sonda sən nə vaxtsa xuzdana salacaq nə vaxtsa səni ziyanə salacaq. Nə vaxtsa səni çətin çətin, ağırlı, azlı bir durma salacaq. Amma insan oturur, durur olan insanları diqqət eləməli. Baxmalıdır kimlərdən oturur, kimlərdən durur, kimlərə qayınır, kimlərə qarışır. Həqiqətən bu məsələ mühüm məsələlərdən biridir ki, insan bu məsələyə diqqət eləməli və otururduğu insanlara baxmalıdır. Oturub durduğu insanlar xeyirli insanlar olmalıdır. Onların həmən insan daimən Allah xatırladan onu qadağalardan çəkindirən bir insan olmalıdır və həmsinə əqidəsi mənəncə sağlam birisı olmalıdır. Həqiqətən də yaxşı dost, gözəl dost dostunun pis bir əməl etdiyini gördüyün zaman onu ondan çəkindirəndir. Yox he, o sənə göz yumursa, deməli o sənə xəyanət edir. Və həmsinində həmsinində yaxşı dost çalışmalıdır ki, görsə ki, onun dostu mənhecində, əqidəsində salamat insanlarla oturulmur. Fəsad insanı otubdur. Dərhal onlardan çəkindirməlidir. Onu onların etiqadını mənhesin onlara başa salmalıdır. Ki hətta həmin insan dostunun uçuruma getməsin, dostunun həlakə getməsini. Əgər yox, əgər sən belə şeylərə göz yumarsansa, onda həmin insan hər iki tərəfdən ona xəyanət etmiş olar. Və həmçinin də mühtəram müşahidəçilər Şəhər dostlardan biri də bu günümüzdə fəsadlı telekanalların, fəsadlı kanalların ə, çoxalmasıdır, şərli kanalların çoxalmasıdır. Və həmçinin də internetdə, yəni saytların çoxalması, İran və Mürdə saytlarının çoxalması, sosial şəbəkələrdə şərəllərin artması da bu da nədir? insanın yəni bu şeylərdən uzaq durması lazımdır şərlə şeylərdən. Yoxsa yer onlarla dostluq edərsə, o zaman insan şərli bir şeylə dostluq etmiş olar. Xüsusən də bu gün telekanallarda yəni şərli və həminsinə fəsaddlı verilişlərin çox olması <coughs> görürsən ki, insanlar həddinin artıq təsir edilir. İnsanlara zərər verən insanlara bu birbaşa da böyük bir ziyandır və bu fəsadlar, şərlər nə qədər istəsəm var. Sayısan bəlkə qurtarmaz. Və bunların içərisinə daxildir. Əkidə baxımdan olan zərərlər, həmsinə cəmiyyətdə olan zərərlər, əxlaqı olan zərərlər, fikrə, nəfsə olan zərərlər. Və həmsinində vəsər vələxir, yəni ümumən çoxdur, yəni ümumən bu telekanalların insanlara Yəni, yəni ziyanı çoxdur. Şərlilə telefon olan insanlar həddindən artıq ziyanı var. Cəmiyyəti korluyur, əxlağı korluyur, əqeydənı korluyur, insanın nəfsini korluyur. İnsanın hər bir şeyini ümumən korluyur. Və hətta görürsən ki, Allah qorusun, bəzi müsəlmanlar artıq o telefonlara baxanda şəklərə düşürlər, şübhələrə düşürlər. Və görürsən ki, bu çox müsəlmanlar yəni qəribə bir vəziyyətdə yaşayırlar və artıq görürsən ki, həmin o telekommunikator insanlara şübhə atır. Şübhələtir, şübhələr atır və müxtəlif cür fikirlər atır, müxtəlif cür düşüncələr atır. Və beləliklə görürsən ki, insan artıq öz özündə düşünür ki, görəsən mən düz yoldayammı? Beləliklə görürsən ki, artıq insanın əqidəsi, dini zəifləyir və həminsin insanlarda Allah üçün olan dostluğu, Allah üçün olan düşmənçiliyi, Allah üçün olan sevgiyi, Allah üçün olan nifrəti artıq həmin insanlara zəiflətməyə başlayır. Bu da təbii ki, nəyə görədir? Həmin o tele kanallarda fəsadlı və şərli şeylərin çox olmasına görədir. Allah qorusun, görürsən ki, yəni efirə müxtəlif cür insanlar çıxır, müxtəlif cür fikirlər, ağqədar insanlar çıxır. Və belələristir görürsən ki, müsəlmanlar da artıq bunları dinləməyə başlayır. Bunlara qulaq asır, belələri də bunlara böyük təsir edir. Hər insan dinini qormalıdır, dinini mühafizə etməlidir. Dinini yalnız və yalnız Quran və Sünnətdən götürməlidir. Televiziyalardan, kinolardan, seriallardan, sənədli filmlərdən deyil. Əgər belə olsaydı peyğəmbər sallallahu əleyhi və səlləm deyərdi ki, bir neçə ildən sonra, min ildən sonra e, televiziyalar çıxacaq, orada kinolara yerləşdirəcək, baxın dinimi oradan götürün. Xeyr, lakin peyğəmbər sallallahu əleyhi və səlləm bunu demədi. Yenədə İnsan dinini öyrənmək istəyirsə, vallahi din birinci növbədə Quran və sünnədir. İnsanın imanı Quran və sünnələnm artırır. Quran və sünnə çərçivəsindən kənarda nə sə varsa, insan o şeylərdən uzaq durmalıdır. Və bu bu dairədən dairənin içərisində dövrənməlidir insan. Bundan kənara çıxmamalıdır. Həqiqətən də bərəkət bundadır, nimət bundadır, hər bir şey bundadır. Ona görə də insan haqqı başqa şeylər də axtarmaz, haqqı yalnız və yalnız Quran məsühündə də axtarsın. İnsan nə qədər Quran məsühündən hərəkət eləyərsə, bir o qədər həqiqətli, insan bir o qədər bərəkətli insan olar, bir o qədər xeyirli insan olar. Bir o qədər də xeyirli insan olar. Ona görə də əziz müsəlmanlar, bu dediklərimiz hamısının məqsədi odur ki, İslamı Quran və sünnədən götürmək qəssələrdən həmçinin də hekayələrdən, həmçinin nağillərdən bu kimi şeylərdən insan uzaq durmalıdır. Həmçinin də bu gün günümüzdə ən çox yayılan şeylərdən biri hər hansısa bir bir insan nədənsə danışır və onun dərhal həmin o video görünüşünü paylaşırlar və belə ki, insanlar heç baxmırlar, fikirləşmirlər bu insan kimdir, nəcisdir. Əqidənəsinin əqidəsi nədir və yaxud da mənəhz nədir mənim insana. Və yaxud da bu gün bəzi insanlar içərisində ən çox ən çox olan şey e, kimsə danışır, arxasında, arxa fonda hər hansısa bir musiqi, musiqiyə bənzər bir şeylər, bayaq da anaşidlər və səbərlər. Bunların hamısı İslam'a zidd olan şeylərdir. Ona görə sağlam əqidə istəyirsənsə, sağlam mənəhəc istəyirsənsə Quran və sünnə dairəsində hərəkət elə. Sənın bu gün çox insanlar görürsən ki, insanların arasında elə şeylər buraxırlar ki, Ə, yəni onların qəlbinə bu şey təsir etsin, onların qəlbinə alsın, insanlar təsirlənsin, insanlar ağlasınlar və sərvelə axır. Anaşidlər və hə, həmçinin emosional danışıqlar, amma bilmək lazımdır ki, bunun hamısı, bu şeylər hamısı Quran məsunediyə müxalifdir. İnsan bu şeylərə diqqət etməməli. Ola bilsin ki, bir insan danışsın, Quran və sünnə çərçivəsində danışsın və elimli bir insan olsun, lakin insana bəlağəti olmasın. Laçın insan elində dərriya olsun və sərvələ oxur. Həsan bu şeylərə diqqət etməlidir. Və həmçinin də bu gün bir çoxları görürsən, cə emosional danışırlar, qışqıraraq danışma və həmçinin də elə danışmaq ki, sanki e, dinin yalnız qeyrətini və din qeyrəti yalnız bu insanlarda da. Ona görə mən insanlar elimsiz adamlar, elmində zəif olan insanlar, belə məsələdə diqqətli olmaldığına görə məsləhət olunan şeylərdən biri odur ki, hər hansısa bir yeni bir şey gəlirsə, onu bilənə elməhəndənlə müraciət etmək. Möhtəbər elməhəndənə soruşmaq, möhtəbər hər kimlə gəldiyəq möhtəbər elməhəndənə soruşmaq, maraqlanmaq. Bu şeylər insan diqqət etməlidir. Nə çoxdur bu gün bəlağətli danışanlar də xoxdur bu in emosional danışanlar amma görürsən ki hamısının əqidəsində və yaxta mənəhzində bir problem var. Bu insan bu məsələyə diqqət etməlidir. Bu din Allahın dinidir. Bu dinin bu din sənin, mənim və yaxta yolunu tapdığımız bir din deyil. Ona görə nəzər ki tərəflər buyurur ki bu in sizin dininizdir. Baxın, dininizi kimdən götürürsünüz? Bu insan baxmalı, diqqət etməlidir əsə bəlaət ola bilər insanda. Bəlaət də bir şəhərdir. Zeşperun Mersao'sun dediyi kimi onda bir şəhər var. İnsanla da danışır, emosional bəlaətlə insanlar əlaqə olunur, amma görsən ki, maraqlananda, baxanda təfsatı var, onda görsən ki, həm insan heç də doğru mənə, üzə doğru əqide üzərində olan bir insan deyil. İnsan məsələlə diqqət eləməlidir, insan məsələlərdə həqiqət olmalıdır bu günə xüsusən də soxalı insanların sosial statuslarında tanımadığı, bilmədiyi, özü beləd olmadığı insanların, şəxslərin sözlərini və yaxud da kəlmələrini və yaxud da fəlsəfi sözləri insanlar görüşəndə görürsən ki, statuslar yerləşdirir. Yəni məsələn bu şeylər on zəruriləndir. Müsəlman bu şeyləri diqqət etməli. Və həmçinin biz telekanallardan danışdıq. Telekanalların zərərlərindən biri də insanları bir çox kanallar Telekanallar insanları dindən uzaq salır. Və insanlara batili yaxşı kimi göstərirlər, yaxşını insanlara pis kimi göstərirlər. Görsən, qeyrimüslimanların bayramlarını, adətlərini, təqiqidlərini müsəlmanlara yeridirlər. Ona görə müsəlman belə şeylərdə oyaq olmalıdır. Və həmçinin də və həmçinin telekanallarda elə şeylər göstərilir ki, bəzi insanlar görürsən ki, o verilişlərə baxdıqdan sonra onlar artıq gedib hər hansı bir cinayət törədirlər. Və telekanallarda elə şeylər göstərilir ki, cinayəti hansı formada etmək lazımdır, necə etmək lazımdır və sərvelə axır. Və hətta hər hansısa bir cinayətkardan müsahibə alırlar. Cinayətkar danışdığı zaman deyir ki, mən filan şey belə etdim, filan şey belə etdim, ora getdim, oranın yardım və sərvelə axır. Bunlar hamısının nədir? İnsanlarda cinayətə sövq qoradır. O ki, insanlar bu şeylərə diqqətli olmalıdılar və həmçinin də belə verilişlərə baxmalıdılar. Allah qorusun, görürsən ki, bir çox insanlar, əksər insanlar baxsan görərsən ki, baxsan görərsən ki, soruşsan ona deyəsən ki, mən hər hansı bir yerdə belə bir şey gördüm, getdim hərəkətə, yerinə yetirdim. Həmsə Allah qorusun, bundan da pisi insanlar sosial şəbəkələrdə və yaxud da telekanallarda onlarda müsahibələr, müsahibələrdə soruşurlar ki, siz məsələn cinayət işindən necə qurtulduq, necə xilas olduq və sərvelə axır. Və bu da başlayır hər bir şey bütün təfsilatla insanları danışmağa. Bu da təbii ki İslam dininə zidd olan şeylərdir. Belə şeylər, belə qıssələr, belə hekayələr danışılmamaz. E, bu şey insanlarda o şeyə təşviq yaradır, mənim insanlarda bu şeyə sövq yaradır. O din insanlar bu şeyə diqqətli olmalıdır, belə şeylərə baxmamalıdılar. Nə çoxdur bu günləri sosial şəbəkələrdə belə videoların çox olması. Əgəmi şalman kəs bu şeylərdən dərhal uzaq olmalıdır. Belə şeyləri heç, yəni qulaq asmamalıdır. Və ona görə də insan çalışmalı bu pis dostlardan istər bu insanın öz yanında olan dostu olsun, onunla gəzən bir so olsun, pis dost və yaxud da telekanallar, sosial şəbəkələr olsun, insan bu şeylərdən uzaq olmalıdır və həqiqətən də bunun insanlara zərəri çoxdur və zərəri böyükdür, ziyanı böyükdür. və insanlar bu şeylərlə həlak eləyir və həmçinin də bu bu şeyləri edənlərin sahibi telekanallarda bu şeyləri yayanlar və həmçinin də bu şeyləri insanlara təbliğ edənlər görürsən ki, onlara hiylə qururlar, lakin onlar bilsinlər ki, onların bu hiylələri heç də yəni çox sürməyəcək. Allah, Allah Subhanahu taala belə insanlara möhlət verir və belə insanlar çalışmalıdır ki, tez bir zamanda Allah'a tövbə eləsin, Allah'a dönsün. Bu çirkinin murdar qardaşlardan, insanların ə, əqidələrini, əxlaqlarını fəsad etməkdən uzaq durmalıdırlar. Sonda is Allahdan istəmin Allah bizə işti faydalı qullarından eləsin. Allah Subhanahu taala bizim gözümüzü qorusun. Gözümüzü haramlardan qorusun. Və özümüz daima halalı şeylərə baxanlardan olsun. Allah subhanahu va taala millətimizə hidayət versin. Vətənimizi, xalqımızı qorusun. Əmin olana eləsin. Düşmənləri bizdən uzaq eləsin. Həmişə bütün müsəlman dövlətlərinə yardım eləsin. Bütün müsəlman dövlətlərini qorusun. Və sonda isə subhanallahi və hamdülillah və la ilah illallah və astəğfirukə və əbədkə